Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bugün sizə Xırdalanda belə bir 3 otaqlı tam təmirli həyət evi çəkib təqdim edirəm. Evimiz yerləşir Xırdalanda 119 nömrəli marşrutun Axıncı Dənəzəlan yaxın bir ərazidən. Evin qarşısından 515 nömrəli marşrut keçir. Bax, həmin bu yoldan 515 nömrəli marşrut keçir. Evimiz tam təmirli evdir. Qazı suyu işığı çəkilib. Həyətdə rahatlıqla maşın saxlamaq olar. Burada belə bir kladovkası var. Qazı, suyu, işığı çəkilir. Hal-hazırda evimizdə yaşayış da var. Evimiz kürsülü evdir. Yerdən 4-5 taş hündürdə inşa olur. Burada yerləşir evimizin hamamı. İçərisində o da qalacaq. Daxil oluruq evimizə, evlə tanış edim sizi. Hal-hazırda evimizin dəhlizindəyik, bura evimizin dəhlizidir. Gördüyünüz kimi kombi radiatorlar quraşdırılıb. Burada solda yerləşir evimizin mətbəxi. Mətbəx də qədərincə genişdir, işıqlıdır. Pəncərəsi öz həyətinə baxır. Bu gördüyünüz mebel qalacaq, götürülməyəcək. Burada yerləşir evimizin ikinci otağı. Üzr istəyirəm, otaqlardan biri. Burada gördüyünüz kimi genişdir. Burada yerləşir evimizin ikinci otağı. Bura qonaq otağı kimi nəzərdə tutulub. Bura isə evimizin üçüncü otağıdır. Ümumilikdə 3 otaqlı, tam təmirli kombi radiatorlar quraşdırılıb, mətbəx mebeli var. Qiyməti 44 min manatdır, real müştəriyə cüzi endirimi olacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də satışda eviniz varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, var olun.